Axşamın elə bu çağında, bu vədəsində MTV Azərbaycan olaraq Tacıl kanalın ən sonuncu proqramı ilə görüşünüzə gəlmişik və bugün də maşallah qonaqlı, qaralı, mükəmməl bir proqram sizi gözləyir qarşıda. Hörmətli tamaşaçılarımız, xeyirli axşamlar olaraq həftə içi 5 gün ərzində saat 21:00-da proqramımız başlayır. 2 saat müddətinə düz 23-ə qədər davam eləyir və taclı kanalımız MTV Azərbaycan ailəsi olaraq xeyirli axşamlar da 10-cu mövsümdür ki, artıq yayımını davam elətdirməkdədir. 2 ildir ki, artıq mənim təqdimatımda baxırsınız, tamaşa eləyirsiniz, xoş gəldiniz. Hörmətli tamaşaçılarımız, proqramımızın qeyd edim ki, baş sponsorlarına gəlincə, ən əsas bizim baş sponsorumuz Dr. Seyfəddin Klinikasıdır ki, Həzi Aslanov metrosunun çıxışında fəaliyyət göstərir. Bizim dəyərli həkimimiz olan Dr. Seyfəddin Əsəd baş ağrıları, oynaq, migren, əzələ ağrılarından əziyyət çəkən bütün insanları özünün hazırladığı məlhəmlər sayəsində sağaldır. Əsasən də bitkilərdən hazırlanan məlhəmlərimiz insanlara şəfa verir. Və bizim klinikamızda, Dr. Seyfəddin klinikasında laboratoriyamız var yüksək səviyyədə, həmçinin də stomatologiya bölməmiz var və bir-birindən dəyərli, mükəmməl, ziyalı, savadlı həkimlərimiz də çalışmaqdadırlar. Növbəti bizim, qeyd etmək istəyərdim ki, elə sponsorlarımızdan biri də damar cərrahı olan, ürək damar cərrahı Dr. Səid Əhmədovdur. Elə onu da axşamın bu çağında, bu vədəsində atəşli salamlarımla salamlayıram. Yəni ki, damar tıxanaqlığından, ümumiyyətlə, ürək damar sistemində baş verən narahatçılıqların aradan qaldırılması üçün bizim dəyərli Dr. Səid Əhmədova müraciət edə bilərsiniz. Növbəti bizim sponsorumuza gəlincə isə bu da Dr. İlqar Alışovdur. Dr. İlqar Alışov mədə bağırsaqla bağlı hər hansı bir probleminiz olsa, Medaura klinikasının, mən deyərdim ki, aparıcı həkimlərindən biridir. Dəyərli Dr. Alışovu buradan salamlayıram, can sağlığı arzulayıram özünə də və növbəti sponsorumuz bu FM Flooring şirkətidir ki, yer üstü örtüklərin, mən deyərdim ki, evlərdə, bağ evlərində, ofislərdə, bağça, məktəb, xəstəxanalarda, villalarınıza belə təbii ki, istifadə edə bilərsiniz. Ən əsasda FM Flooring şirkətində mükəmməl mərmər effekti yaradan örtüklərimiz də satışda var. Elə pavilyonumuzda da hal-hazırda görürsünüz, əsl mərmər effekti yaradılıb. Bax, bundan siz də öz belə deyim də məkanlarınızda istifadə edib yararlana bilərsiniz. Təşəkkür edirəm və hörmətli tamaşaçılarımız, bu gün də daha fərqli, daha xarizmatik görsənmək üçün getdim ustamın yanına, Anar İsmailovdan söhbət gedir. Xətai rayonu Gəncə prospekti 39 ünvanında Barber Shop 23 belə deyim salonu var. Anar hər zaman bəylərin, kişilərin yolunu gözləyir. Siz də ən gözəl günlərinizdə daha gözəl, daha yaraşıqlı görsənmək üçün elə bizim dəyərli Barber Shop 23-ün baş ustası olan Anar İsmailova müraciət edə bilərsiniz. Nömrələrini ekranlardan görürsünüz. Və ən insanı yaraşıqlı göstərən nədir? Saç, bir də qəşəng geyim. Və elə geyimdən danışmış ki, mən istəyərdim ki, bugünün bir-birindən gözəl qonaqları var. İlk olaraq elə mən ilk qonağımızı dəvət eləmək istəyərdim. Maşallah, uzun illərdir ki, Azərbaycan kino sahəsində, teatr sahəsində, ümumiyyətlə, mədəniyyətimizə, incə sənətimizə xidmət göstərir bu dəyərli insan. Dövlət başçımızın sərəncamı ilə əməkdar artist, xalq artisti fəxratlarına layiq görülüb. Dövlətimizin xalq artisti Tariyel Qasımovu dəvət edirəm. Ay Tariyel müəllim, maşallah sizi tanımadım. Bu nə xarizma, bu nə yaraşıqlı, bu nə belə deyimdə yan-yana dayansa, valla siz məndən cavan görsənirsiniz. Həmişə deyirəm, 85 yaşım var. Sizin yaşlarımız hələ evlənməyib. Valla evləndirsən, bir də evlənərsiniz siz. Gümrahsın, deyirəm də, gümrahdır, qaydasındasın. Sağımda elə sən deyansan, bu tərəfində də Niyamətdin Musayev, ikiniz də cavan-cavan oğlanlarsınız. Bəli. Hər dəfə sizi görürəm. Yox, bu da bir neyini Niyamətdin, siz varsınız da. Xoş gəlib, səfa gətirmişsiniz. Ən əsas xanımınız. Baxır bizə. Baxır. Mənə belə gəl ki, baxır. Baxır. Bəh, bəh, bəh. Tariyel müəllim, xoş gəlib, səfa gətirmişsiniz. Sizi elə bax bura, başa alıram. Harada ürəyinizi? Bax, Yayxanın hara ürəyiniz istəyir. O belə bir söz var, deyir, yelün səliyandı qardaş. Elə bir Zakir Əliyev kimi bir belə deyim də bizim kresomuzda otura bilərdir. Oldu əzim. Bütün tamaşaçılarımı salamlayıram.
sizə də minnətdaram ki, məni dəvət eləmişsiniz. Əziz tamaşaçılarımla məni yenidən görüşdürürsünüz. Var olasınız, təşəkkür edirəm. Xoş gəlmişsiniz. Təriyel müəllimin tükünü yandıran kimi, valla, dəvət edən kimi baxmıra, uzağa, yaxına, deyir, anar dəvət edibsə gələcəm. Təriyel müəllim bizim ən gözəl, belə deyim də, bölgələrimizdən olan Aksafadan gəlirsiniz də. 460 kilometr. Vay, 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 vay. Sizə buna görə xüsusi təşəkkürümü bildirirəm. Bu incə sənətə, mədəniyyətə olan bir sevgidir, məni olan bir məhəbbətdir, MTV kanalına və xeyirli axşamlara. Və öz sənətimə olan məhəbbət. Bəh, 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 var olasınız. Sağ olun, çox sağ olun. Və elə hörmətli tamaşaçılarımız, bu gəl həgəldə gözəl bir oğlan var. Yaş keçir, zaman-zaman fırlanır, amma maşallah qocalmaq bilmir. Çünki onun da qəlbi, ürəyi elə musiqi ilə, mədəniyyətlə yoğrulub. O da elə cavan yaşlarında dövlət başçımız tərəfindən əməkdar artist fəxri adına layiq görülüb. Hər zaman deyirəm ki, bu oğlanın səsi klassik bir səsdir. Elə bil oxuyanda da şeirlə oxuyur. Bir-bir o kəlmələri ağzından düzgün tələffüs eləyib çıxardır. Dövlətimizin əməkdar artisti Vasif Məhərrəmli öz nəğməsi ilə gəlir. Xeyirli axşamlara, MTV Azərbaycanda görürsünüz onu. Buyur. Ay gözəl, öldüm ay gözəl, yandım ay gözəl, öldüm ay gözəl.
Dövlətimizin əməkdar artisti Vasif Məhərrəmli. Ay Vasif, bu nə şıqlıqdır, bu nə yaraşıqdır. Təşəkkür edirəm. Mükəmməl görsənirsən əzizim. Xoş gəlib, səfa gətirmişsən. Bizim aksaqqal sənətkarımız, azman sənətkarımız, dünyanın dörd bir yanında filmlərdə çəkilmiş, o cümlədən Özbəkistan, qardaş Özbəkistan Respublikasında dəfələrlə filmlərə çəkilmiş. Bizim torpaqdandır da. Mənim elli, mənim canım. Bizim rayonumuzun ilk xalq artisti. Səhv eləmirəmsə, hə? Hə? İlk aktyoru da. İlk aktyoru və ilk xalq artisti də Taril mənim Qasımovdur. Var olsun. Nə yaxşı ki, bizi bir yerdə, biz artıq Taril Məmləm belə deyə bir dəstə olmuşuq. Kim verirsənə bir yerdə gedir. Nə olsun ki, Mənsum İbrahimov bu boyda mafiya yarada bilir, sən bir klan qura bilmirsən. Ya, estağfurullah, Mənsum var, bizim gözəl sənətkarımızdır, mənim də qardaşımdır, dostumdur. O mafiya yaratmaz, o hamıya əl tuta bilər. Sağ ol, sağ ol. Gerçəkdən o hamıya əl uzada bilər. Vasifin o siması, gülən çöhrəsi var, bu insandan heç bir insana xəta bala gəlməz. Sözün əsl mənasında illərdir tanıdığım bir insandır, illərdir mədəniyyətimizdə, musiqimizdə, maşallah, eşidirik. Allah taala bundan da sonra yollar vaxt eləsin. Mən səni təbrik eləmək istəyirəm, Anar. Biz aşağı-yuxarı bir 20 ildir dostluq. Sən radioda işləyəndə hər zaman tək mən Vasif Məhərrəmlinin yox, bütün bizim sənət adamlarının, bütün müğəmlərinin demək olar ki, xidmətində olmuşsan. Onların bütün musiqilərini təmənnasız səsləndirmişsən. Bilənlər bilir, bilməyənlər eybi yox. Yox, bilməyənlərin qoy yadına düşsə də mümkün deyil. Çünki o birin qədrini bilməyən, minin də qədrini bilməz. Qədir bilməzlər bizim həyatımızda var. Gör mənim qədrimi, mən yazıq. Əlimlə verdim, mən açıq deyim sənə, mənim çörəyim papam rəhmətlikdə deyərdi, çörəyimiz dizimizin üstümüzdədir. Əlimlə çörək verdiyim, insanlar indi üzümə ağ olurlar. Eybi yox, sən Allah Taalanın ürəyində belə deyim, yerin yüksək olsun. Təbrik edirəm bir daha sən, neysə. Gəlməmişik gileylənməyə, gəlmişik deyib külməyə. Mahnı oxumağa. Təşəkkür eləməzsin. Buyur, xoş gəlib, səfa gətirmişsən. Vasif Məhərrəmli bizim qonağımız olacaq. Hər zaman deyirəm ki, ümumiyyətlə, nadir müğənnilər var ki, Taril müəllim, onların təqdimatı ehtiyacı olmur. Yəni, səsi milyon səsin arasından seçilir. O səslərdən biri də Vasif Məhərrəmlidir ki, akademik səsdir. Yəni, o qədər sözləri səlis, düzgün, ağzından çıxardır, ifa eləyir ki, yəni, mahnıda artıq sənə qaranlıq qalan olmuş. Burada nədidir? Nətər ötdü, keçdi? Valla, nəsə dəyişilmirsən, sən birazdan bu barədə danışacaq. Belə yaxşılığa doğru dəyişilmirsən. Sən deyilə, sən də dəyişmirsən. Mən, maşallah, indi vur, tut, böl, mənim 27 yaşım var indi sizlərə baxanda. Bilirəm, o heç 27, tamam, 28-ə keçdim. Keçirəm də, keçdim artıq. Amma məsələ bundadır ki, doğrudan da imicində dəyişib, görünüşün də dəyişib. Bu görünüşdə, bu imicdə sənə çox yaxşı. Radioda Elza Seyidcan kimi başımı elə bir dənə hamam xalatını dolayıb gəlirdim. Deyirdim, görmürlər, eləmirlər. İndi ekran. Efir ekran o deməkdir ki, ona görə mən həmişə deyirəm, tezdən durub efirə ekrana gedənləri deyirəm ki, orada hətta həmişə gedəndə, məsələn, dünənlər efirdə idim, Vüsalə xanımın verişində, orada da dedim ki, bu səhər-səhər tezdən durub efirə gəlmək, bu əmək sərf eləyir. Əmək tələb eləyir. Əsasən də xanımlar. Xüsusən xanımlar, elə kişilər də. Bir var, sən durursan, Taril müəllim, işə gedirsən. Məsələn, Taril müəllim uzun illər teatrda çalışıb da, belə deyil. Bu, evindən durub, rahat şəkildə. Taril müəllim həmişə səliqəli adam olub, həm də çox yaraşıqlı adam olub da. Taril müəllim dərdindən... Qızlar ölürdü onun dərdindən, elə indi ölürlər. Məsələn, durub işə gedib, bu teatrda da, orada məşqlər eləsən falan, eləsən falan, o cümlədən də hamı. Bir də var ki, sən durursan, milyonların qarşısına çıxırsan. Burada xüsusi hazırlığın olmalıdır. Bəzənməlisən, bərtənməlisən, geyimləri seçməlisən, axşamdan hər bir şeyi hazırlayıb, sonra, məsələn, sənin efirin çox əladır. Saat 9-da başlayır, axşam 21-də, 23-də qutarır. Buna tam rahat şəkildə yatırsan, dincəlirsən, gəlirsən. Amma tezdən 9-10-da olan verişlər biraz ağırdır, çətində açıq. Və Taril müəllim, birazdan Vasifin belə danışmağı falan o qədər titiz, o türklər deyir, dəqiq, səliqə, səhman, ayaqqabı hamamın ağzında birləşməli deyən yana. Baş daranan daraq yerində olmalıdır. Axşamdan yeyilibsə, o qablar yuğulub, qurudulub yerində olmalıdır. Qonaq gecə saat 2-də getdirsə, stol yerinə çəkilməlidir, stollar da yata bilməz. Və bütün qablar hamısı yuyulub, qurulanıb, yerindən qoyulandan sonra
Yəni mən artıq yuxum gələ bilər. Mən onu mən yumuram, amma mən Allah necə ki onlar yulmur, mən yata bilmirəm. Allah evdəkilərə səbr versin. Amin. Amin. Hörmətli tamaşaçılarımız, növbəti bir qonağımız da var. İllərə söykənir onunla dostluğumuz. Kim nə deyir desin, sirr dağarcığımdır. Gözəllər gözəli, füsünkar, ecazkar, bütün mahnılarda maşallah populyar olur. Müğənni Nazənin xanım gəlir. Xeyirli axşamlara öz mahnısı ilə. Məhəbbəti burdadır. Məhəbbətin məhəbbəti. Nazənin xanım burdadır. Təşəkkür edirəm. Xoş gəlmişsən mənim əzizim. Təşəkkür edirəm. Sən bilirsən ki, imkan verməm danışasın. Səni mən nə qədər istəyirəm. Bilirəm. Kaş sənə baxıb bir insanlıqda örnək götürsünlər. Fərqi yoxdur. Elə bu böyüklərə də şamil olunur. Kiçiklərə də şamil olunur. Uzun illərə söykənir bizim dostluğumuz. Sən mənim sirr dağarcığımsan. Sən də mənim. Sən də mənim. Mənim hər zaman Vasif. Ürəyim dolandı. Pərvin Nadiroğlunun söz və bəstə. Aranjman da Ruslan Səmədovundur. Yeni mahnımdır. Maşallah. Yox, Səmədov. Səmədov. Aranjman. Bəli. Mənim sirr ortağımdır. Elə Anar da mənim sirr ortağımdır. Nə vaxt haqsızlıq olanda Anar artıq bilir ki, mən nəsə deyəcəm ona. Özü də yığanda məni səsimin tonundan bilir, deyir, nəsə qanın qaradır. O deyir, aç da mənə. Bir dəqiqənin içində yoldan çıxardır. Nə var, artıq bir də görəm, dağışmışam mən. Onu üçüncü şəxs heç vaxt bilə bilmək. Heç vaxt da bilmək. Sən də Vasif kimi çörəyin duzu yoxdur. Yedizdirdin, içə. Nazənin, az burax evə, az burax bağa.
Nazənin qoca, yox, Nazənin qaçdı, getdi, ən böyük qazanı gətirdi, qoydu ortaya Tariyel müəllim. Vəssalam. Bəs mən ona deyirəm axı, hər zaman deyirəm son vaxtlar ki, zibil qabında olan bəzilərini gətirib gül qabına qoymuşam. Onun üçün ürəyimdən üzr istəyirəm, elə sən dostumdan da üzr istəyirəm. Allah səni var eləsin. Hərdən heç olmasa bağa gedəndə baxır. Əslində, bayaqları mən deyəsən, cümrəmi düz qurmadım. Sağ olsun, anar düzəltdi. O çörəkləri dizinin üstündə olan adamlar ki, var. Bir də təkrar eləyəm, atam rəhmətli deyərdi ki, Allah rəhmət eləsin. Abala, bizim çörəyimizin duzu yoxdur. Tariyel müəllim papamı da tanıyırdı. Bizim evimizdə olub rayonda, dəfələrlə. Siz bir rayondansınız axı. Hə, dəfələrlə bizim evimizdə də olub. Bizim mamamın da... Onda bəlkə balaca uşaq idi, Vasif, hə, Tariyel müəllim? Yox, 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 bu yaxınlarda. Hə, bu yaxında. Biz Tariyel müəllimin artıq 20 ildə dostuq. Maşallah. Hətta o vaxtı Tariyel müəllim həmişə onu vurguluyub, o özündə mən özüm vurguluyum. Papam dedi ki, sən dedi, Tariyel Qasımov tanıysan, dedim, hə, dedim, tanıyıram da belə. Dedi, yox, hey, şəxsən tanıyırsan. Dedim, yox, şəxsən papa tanım. Vasifin atası da ziyalı insan olur. Hə, tanımıram dedim. Dedi ki, indi mən dedi sənə göstəriş verirəm. İndi rayondaydım, buradan qaydanda. Gedirsən, Tariyel müəllimi tapırsan. Onu görüşürsən onunla. Deyirsən ki, atam dedi ki, get Tariyel müəllimlə görüş və ona bir qonaqlıq ver. Və biz... Allah haqqı deyir. Rəhmətli elə deyir. Biz, deməli... Tariyel müəllim mən və bir də dostumuz var, Noruz. O da bizim Qazaxdandı, Aksavadandı. Şeyin, yanğın şeyin rəisi idi. Rəisi idi, hə. Bu yanğın söndürən idarəsinin rəisi idi. Üçümüz bir yerdə qonaqlığı mən verdim. Yəni, ondan sonra biz... Yoda kişi deyib rəhət. Ondan sonra yodu papam deyəndən sonra mənə çağırayım. Ondan sonra biz dostluq elədik. Aksavada Tariyel müəllim evində olmuşam. Tariyel müəllimə, Tariyel müəllim bilirsiniz da, burada devi var, orada devi var. Allah cənab prezidentin canını sağ eləsin, başından bir təşəkkür eləməsin. Tariyel müəllim prezident təqaüd alır. Əmək ordeni, yəni cənab prezident, bəli, sərəncamı ilə layiq görülübdür. Canım sizə desin, rayonda... Bütün bilirə yaracılığımızın varsa. Hamısını əzbər biləm. Rayonda rayon işmaiyyəti, o cümlədən rayon icra hakimiyyətinin başçısı, şəxsən özü o vaxtı gözəl bir yerdən bir ev üçün sahə ayırdı, kömək elədilər, dəstək oldular və rayonun özündə gözəl bir ev tikdiribdi. Mən də orada qonaq olmuşam, yoldaşının da əlindən çay içmişəm. Allah var eləsin. Ümumiyyətlə, Tariyel müəllim özü Nazən xanım, səxavətli insandır. Bir var elə belə tək ki, hər gedəndə deyir, nə olar yayda gəlində, xanımını ilə danışıram. Deyirəm, həmşə deyirəm. Deyir, nə olar yayda gəlində, deyir, mənim ürəyim açılır, deyir, kimsə gələndə deyir. Ümumiyyətlə, o bölgənin insanları çox qonaqpərvər olurlar. Elə sizi bölgənin insanlar qonaqpərvərdir. Deməli, evdəkilərə salam verişini çəkirlər. Mənə dedilər ki, bəs kimi görmək istəyirsiniz? 500 kilometrdir daha, Tariyel müəllim. Dedim ki, mən iki nəfərə deyəcəm və onlara belim bağlıdır, onlar gələcəklər. Dedi, Aytəkin xanım dedi, kim? Dedim, biri Nazənin, Nazənin xanım, biri də Elton. Dedi, Nazənin xanım o heç, o dedisə gələcək. Vasif müəllim, Elton ola burayəsə. Valla, Elton inan bura. Dedim, aşkım, məsələ deyim. Elton Efrə çağıran günü gəlir, onlar da qalır, yataşan. Gəldi, əqla. Dedim ki, ay qız, mən sənə deyirəm, Elton və Nazənin. Dedi, yaxşı, Vasif müəllim, nə deyirəm? Saat harca birdə başlamalıyıq. 10-11-in yarısı idi, Nazənin xanım gəldi, çıxdı. 12 tamam, gördüm tərin suyu qalın içində. Elton gəlib ki, Vasif gəlmişəm, çatmışam. Xoş gəlib, səfa gətirib. Ən əsası odur ki, hər zaman bağa gedəndə birinci röyə ilə görüşürəm orada. Röyənin ışığı yanırsa, evindəcə rahatlaşıram. Axırıncı Nazəndir. Nazən, heç olmasa o dipçəkdə o güllər var, ha. Onlara bir su ver də, nə olar ki? Bir göz yaşı bir de yürek dolu gel.
bir de ürek dolu göm. Senle mene ne kaldı bir sen. Bir gözyaşı bir de ürek dolu göm. Her gün bir ümit dualarında. Her gün bir hüzün sabahlarında. Əhrəmli, təşəkkür edirik. Xeyirli axşamlarda son günlərin populyar bir mahnısı idi. Sözü və musiqisi bizim dostumuz gənc, yəni belə deyək, söz musiqi yazarı Tural Toğrula məxsusdur. İnşallah deyərəm, Nazəni xanım üçün də bir mahnı. İfa gözəlliyidir, həqiqətən də. Mahnı da gözəlliyidir. Vasif Məhərrəmli imzası var idi. Nə mahnı oxuyur oxusun? Ana, gəlin bu qəbul eləyək də, haqqına girməyək kişinin. Nə oxuyur oxusun? Bərbad bir mahnı da oxusa, Vasifin səsində o gözəlliyi var. Elə onu hər zaman da vurgulayam ki, klassik. Yəni, ifa edən ifaçılardandır. Səsi də məktəbi var çünki. Elə o vaxt gələndə nə sosial şəbəkə var idi, nə mən deyərdim internet var idi, nə YouTube var idi. Olayın Nazan xanım özü də. Nazan xanım bayaqları... Həmin əl, yox, mən deyim, yekunlar. O ərəfədə sən Bakılı qızdan bir dənə möhür vurdun. Bu günə qədər... Məndən sonra tanınıb. Bu günə qədər o mahnı ilə sən popüler... Adamlar var, oxuyur 3 gün, 5 gün, bu mahnı olar deyə qalırlar. İllərlə yaşayan mahnılar odur. Oktay Ağayev deyəndə yadında mı? Ötən günlər ağac altı, bulaq səsi, günlər keçir, bizə qalır o günlərin xatirəsi. Bir dənə mahnı bəs edir. Vasif də həmin müğənnilərdəndir ki, Nazəyə xanım, 90 yaşı dolanda bu görüntü onda qalacaq, qocalmayacaq. Çünki 90 illi yübləyində də bu görüntü səndə olacaq. Sima qocalmır. Asan məsələ deyil, heç bir sosial şəbəkə olmadan bugünkü gününə kimi öz aktuallığını saxlayır, halal olsun. Maşallah, Allah hər birinizi qorusun. Mənim yübləyimə gələndə Vasif, dedim Vasif də, mənim sevdiyim mahnını oxursan. Deyir, bilirəm, Bakılı qız. Çünki də mən ona vurulmuşam o mahniyə. Allah var eləsin, Allah qorusun. Belə yübləyidir, 75 illi yübləyidir, ya 70 illi deyəsən, 70 illik. Məncə 70 illi yübləyidir. Mən də getməliyəm artıq sabah. Söz vermişəm ki, bəs evdəkilərlə çıxıram rayona, bir də gördüm, mənə zəng elədi, yəni həmin o tarixdə. Tarix mənim zəng elədi ki, bəs sabah o bir gün mənim yübləyimdir, Gənc Tamaşaçılar Teatrında. Dedim, vay, Tarix mənim, mən bəs sabah rayona gedirəm. Dedik, sən gəl, iştirak elə bir üçü gün, ona sonra gedəsən rayona. Bir axsaqqal kimi, bir böyük kimi, ərk eləyib deyib də, yaxşı eləyib deyib elə. Dedim, mənim gözüm üstə. Bizə baxanlar var, qeyd edim ki, elə bax, bizi Gəncədən salamlayırlar. Dəyərli müğənnilərimiz, dəyərli aktyorumuz var olasınız, hər birinizi ayrı-ayrıqda salamlayırıq. Bunu bizə Xeyrə xanım yazıb göndərib. Hər biri Azərbaycanın sevilən simalarıdır. Allah Taala onları bizim xalqımıza çox görməsin. Çox sağ olun. Allah elə insanların da canını sağ eləsin ki, yəni ürəklərində, qəlblərində olan o sevgi, məhəbbəti, o əllərinə əziyyət verərək yazırlar, bizə göndərirlər, sağ olsunlar. Nevşaladan bizi izləyirlər. Nazəyən xanım, həmişə kimi gözəl görsənirsiniz. Anar bəy, bayaqdan deyirsiniz, Vasif müəllimin pencəyi gözəldir, valla. Bir elə bilirdim, Ağaddaş Ağayevdə belə dəbdəbəli pencəklər falan var, Vasifdə də var imiş. Tarih müəllim, sizi də salamlayırlar. Çox sağ olsun. Xeyrə xanım sizi salamlayır, var olasınız. Bizə Akademik Milli Dram Teatrının aktyoru, dövlətimizin xalq artisti Sabir Məmmədov yazır ki, axşamınız xeyr olsun. Tarixli Vasifi salamlayıram, Tariyel bəyi salamlayıram və gözəllər gözəli Nazənin xanımı salamlayıram. İndi deyinə, yox bir dəqiqə, burada artıq siz mənə hədiyə almalısınız. Tarixli nədir ki? Yox, siz mənə hədiyə almalısınız, onun boynuzalını deyin, deyin niyə? Açılamasını deyirsən. Ay, açılamasını deyirəm.
təxminən bir yarım saat, 40 dəqiqə bundan qabaq. Bir də görürəm, öz zamanında yazılıb, xalq artisti Sabir Məmmədov. Hə, götürdüm, hə, bəli Sabir müəllim. Hə, salam eylə oğul, əleyküm, salam, nə var, nə yox? O da siz tərəfdəndir, ya. Bəli, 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 bəli. Hə, dedim, tarih müəllimə baxıb, gəlib, bax, diyor oğullar da. Dedim, neysə biraz danışdıq, dedim, əkişi, şeydir, dedim, ay Sabir, gedirəm canlı yayıma. Dedi, nə canlı yayım? Dedim, yanar saat anar var, ya. Ay, o, köydə daxı deyir. Onun verişi ayırbədə. Dedim, mən sən bilmirsən, xəbərin yoxdur. Dedi, gəlin bu TV-yə. Dedim, saat 9-da. Açıqdan, Taril Məmdur. Dedim, nə danışdı? Dedim, Taril Məmdur oradadır, Nazan xanım da oradadır. Dedim, tələsirəm, sonra danışarıq. Dedi, yaxşı, onu da açıram, televizori baxıram. Ona görə də, Rus demişən, takışdı, mənə Taril Məmdur. Xalq artısı baxır, bizə. Azərbaycan xalq artisti, Akademik Milli Dram Teatrının aparıcı, mən deyərdim ki, elə aparıcı bir aktyorudur, çox gözəl insandır. Gözəl tembrə malik. Həqiqətən, hər dəfə də deyirəm, xanımı da elə bu sahədədir onun, uzun illərdir elə teatr sahəsində, maşallah, məsul vəzifədədir. Elə bilirsən, qırmağa har atmaq lazımdır, ay Sabir. Növbəti dəfə inşallah səni burada gözləyirik. Maşallah, Allah var eləsin, Nazən xanım. Sizin belə deyim də bir qonağınız da var. Həm bizim qonağınız. Sabir mən bu da dəvət eləsən gələ. İndi gəlsin bu dəqiqə. Yaxında olur. Harada yaşayır ki? Sabirin 40 dənə yerdə evi var. Sumqayıtlı deyim. Ay, yazıq, yazıq. Bax, nə danışırsa. Ay, yaxşı. Xəbərin yoxdur sən Sabirdə. Valla yox, Cənab Prezident ona sağ olsun. Cənab Prezidentimiz Sabir müəllimə evlə hədiyələndirdi. Özü burada 9-cu mikrorayonda olur. Xanımı deyilə Sumqayıt Dövlət Dram Teatrında çalışır, məsul vəzifədədir. Bizim evin yanında da Cənab Prezident ona ev verdi. Orada hələ təmir gedir. Amma özü burada olur. Biz bu dəqiqə desək gələr. Yəni, hansı televiziyaya o qonaq olacaqsa, həmin yerdə onun evi var. O gələcək. Gözə getirməz ama. Nazən xanım, bir qonağınız var. Bir qonağınız. Bayaqdan deyirsiniz, trend eləyib, trend səhər elə bütün mahların trendə düşürdü. Yox, anar, uşağın haqqına girməyək. Ayxan Dənizdir qonağımız. Ayxan Dəniz 44 günü müharibədə üzü ağ döyüşüb, necə lazımdır. Ha, qazımızdır bizim, nə gözəl. Bəli, döyüşçümüzdür. Və can almağa gedirik mahnısı var idi. Bəlkə duet şəklində elə dəvət eləyə bir yerdə. Ruh verir deyə bizim əskərlərə döyüşəndə. Bax, onun aranjmansı Ayxan Dənizdir. Və valla nə qədər trendlər var, onun çoxunu elə Ayxan özü eləyir. Remix eləyir, səhifəsində paylaşır. Təki bu dəfə çörəyəvin duzu qalsın heç olmaq. Dadı duzu qalsın. Mən elə istəyirəm ki, Ayxan Dənizi dəvət eləyək. Nazənin xanımla həmin o dueti ifa eləsinlər. İlk dəfə, eksklusiv olaraq biz də işləyəcək. Gəl Ayxan, gəl. Əvvəli sən, sonu mən. Xoş gəlmişsən. Dünya dağılacaq deyiblər bir gün Yerlə göy qovuşacaq deyiblər bir gün O dünya dağılacaq deyiblər bir gün Yerlə göy qovuşacaq deyiblər bir gün O gün hələ bu gün deyil bilirsən niyə Allahın yazığı gəlir bizim sevgiyə O gün hələ bu gün deyil bilirsən niyə Allahın yazığı gəlir bizim sevgiyə Sən mənim ömrümə aiç məhəbət Nağıl dünyasından gəlmişsən qonaq Havadan gizləyib hər gecə xəlbət Nəsinə baxa-baxa qalmışam oyaq Bu eşqin əvvəli sən, sonu mən Hamı bilsin, sevirəm onu mən Ondan bir özgəsinə baxsa gözüm Əl atıb çıxarlaram onu mən əzim Bu eşqin əvvəli sən Məznun, nə qum bu səhra Onlar bir nağıldı, bir əfsanədir Nə Leyli, nə Məcnun, nə qum bu səhra Onlar bir nağıldı, bir əfsanədir
Elə eş görməyi bəzədən dünya İndi bizim dövr bizim zamanədir Elə eş görməyi bəzədən dünya İndi bizim dövr bizim zamanədir Sən mənim ömrümə ayıç məhəbbət Nağıl dünyasından gəlmişsən qonaq Havadan gizləyib hər gecə xəlbət Nəsminə baxa baxa qalmışam o ya Bu eşkin əvvəli sən sonu mən Namı bilsin sevirəm onu mən Ondan bir özgəsinə baxsa gözüm Əl atıb çıxardalım onu mən özüm Bu eşkin əvvəli sən sonu mən Namı bilsin sevirəm onu mən Ondan bir özgəsinə baxsa gözüm Əl atıb çıxardalım onu mən özüm Böyük bir mənzili var. Bir dənə zooparkın yanında 232 kvadratlıq evi Gülüstan Əliyevanındır. Bir də maşallah ən genişliyi deyilə, bax bizim bu pavilyondur. Xoş gəlib, səfa gətirmişsiniz. Əməkdar artist Vasif Məhərrəmli buradadır. Xalq artistimiz Tariyel Qasımov buradadır. İllərin sevimli Nazənin xanımı buradadır və Ayxan dostumuz da gəldi. İnşallah mənim xoş... bir arzum da var ki, çox yaxın bir zamanda burada qeyd edəsiniz ki, xalq artisti Nazənin xanım Bu səhrəmizdədir. Hələ o küllə küllədə. Sən deyilə, sən birdən-birə. Elə birdən-birə. Bu döndü Sadıq Zərbəliyev. Yox, birdən-birə. Əməkdar olsa gec olacaq. Yox, nə üçün deyirəm? Onun nə yaşı var? Heç onun da hələ tayları, heç ailə həyatı qurmuş. O da var. Deməli, yadıma nə düşdü? Allah ulu öndərimizə qəni-qəni rəhmət eləsin. Ruhu şad olsun. Bugün elə Azərbaycanın, mən deyərdim ki, buludlarında, səmasında onun ruhu gəzir ki, gözünün ağqarası olan yeganə oğul övladı ata nəsihətini həyata keçirib. Valla, Allah taala qorusun dövlətimizi, dövlət başımızı. Hər zaman deyirəm ki, bugün bütöv bir belə deyim də Azərbaycan olaraq dövlət başımız bir belə müzəffər ordusu ilə bərabər zəfər qazandı. Bugün Cıdır düzündə Tariyel müəllim yallı gedir. Bugün armudu stəkanda çay içir. Bugün elə orada paxlava yiyir, ayaqlarını da bəsit çayda yiyir. Bundan gözəl nə ola bilər? Torpağın əsl sahibi yiyələri gəliblər. Elə buna uyğun olaraq bir dəfə Sadıq Zərbəliyevlə danışıram. Deyir, anar elə, deyir, Ulu Öndər bir dəfə elə deyir, mənə qəbuluna dedilər ki, bəs Ulu Öndər səni gözləyir, Naxçıvanda qəbuluna gəlməlisən. Deyir, elə mən də gəldim, elədim, girdim elə qəbula, deyirdi ki, sən bilə-bilə eləmişsən də bu Zərbəliyevdə, hə? Bilirsən ki, zərblərdə, zərb alətində çalırsan, özün hə eləmişsən, zərbə? Deyir, elə belə qaldım. Yox, cənab... O qədər heç fərinə varmıyım peçədə. Hə, cənab prezident, yox, mən babamın adı Zərbəlidir, soyadımız da Zərbəli. O, seylə anadan gəlmə, xalq artistisən ki, elə. Deyir, elə birbaşa olaraq, Allah ulu öndərimizə qəni-qəni rəhmət eləsin, yəni bizim dəyərli Sadıq Zərbəliyev elə soyadı orada onun imdadına çatıb, əməkdarsız ona xalq artisti fəxri adım verib. Bir neçə, anasöz, bəli, bir... Bir neçə, bu musiqini bir aşağı səksinə danışa bilmirəm. Bir neçə bizim sənət adamları var ki, onlara bizim ulu öndərimiz birbaşa xalq artisti verib və hətta ondan öncə də ilk xalq artistini birbaşa alan xanəm olub, xanəm Şünski. Xan Şünski olub, bəli. İlk xalq şairi o fəxri adına da Səməd Vurğunu yiyələnib. Sahibsiz. İlk... Hanımlardan da Flora xanım Kərimov olub. İlk xalq artisti adamı. Yox. Əməkdarın da alıb o. Nə danışırsan? Ona qədər Şövkət Məmmədovalar var. Ona qədər bülbüllər var. Əməkdar artisti Niyamətdin Musəv yox. Niyamətdin Musəv Naxçıvanın əməkdar artisti olub ilk əvvəl. Naxçıvanın əməkdar artisti. Bəzi müğənnilər var oradan alıb. Elə onu deyirəm. Məsələn, Ehtiram Hüseynov bizim sevimli. Naxçıvanın əməkdar artisti olub sonra. Amma Tariyel mənim sözündə dəqiqət var. Naxçıvanın əməkdar, Muxtar Respublikanın əməkdar artisti olmaq O deməkdir ki, artıq pillədəsən. Ondan sonra Azərbaycanın əməkdar artisti olmalısan ki,
etiraf, sonra xalq arası olsa. Ona görə də o vaxtı Aluandarımıza Allah rəhmət eləsin, Nazan xanım, konsertlərin birində Dünya Sənin Dünya Mənim mahnısından sonra Niyamədin müəllimə deyir ki, sən bu mahnını çox gözəl oxumusan. Məmməd Araz gözəl yazıb bu şeiri, sən də çox gözəl bəstələmişsən, gözəl oxumusan. Sən fəxradın var mı? O da Niyamədin müəllimə deyir ki, cənab prezidentdir, mən Naxçıvanın əməkdar artistiyəm, mən Naxçıvan Muhtar Respublikasının. Deyir, Ulandar deyir ki, mən sənə xalq artısı verdim. Deyəndə Niyamədin müəllimə verir. Cənab prezident, Polada da deyil. Deyir, Polad kimdir adı mən verirəm. Allah can sağ ver, hər dəfə bunu deyirəm. Mütləq o konsertlərin sonunda Ulu Öndər gəlib, Təriyel müəllim, siz də xatırlayırsınız, mütləq incəsənət xadimləri ilə görüşürdü. O qabaqda dayananlar imkan vermirdilər. O böyür başdakılara imkan vermirdilər. Biri dirsəyi ilə vururdu, biri mədəsi ilə. Niyamətdin həmişə orada dayanır, Niyamətdin ən küncdə. Allah can sağlıq. Onu özü dəvət edir. Yaxşı sənətkar. Bu öbürsələr də deyim. Demişəm, Xan əmini dedim, Niyamətdin Musayevə dedim, Sadıq Zərbəliyevə sən dedin. Bir başa xalq artısı olan bir dostum daha var, o da Azər Zeynalovdur, bir başa xalq artısı aldı. Emin Ağalarovu demirsiniz heç? Emin Ağalarov bəli bu yaxınlarda xalq artısı, bir də Qədir Rüstamov. Gözəl, tarixçi, elmlər namizədi, filolog, fəlsəfə elmləri, doktoru nəhayət ki, fikirlərin tamamladı Vasif Məhərrəmli. Təşəkkür edirəm. Qoy bir də deyim, günündə nə olar? Nə olar? Deməli, Nazan xanım. Siz onu çağır bağa, ürək dolusu danışın eləyin, ürək doludur maşallah. Space-in səhər kanalı vardı, o canlı gedirdi, ad günləri də. O canlı idi, sonra onu çəkiliş elədilər, amma o çəkiləndə duzunu itirdi. O gözəlliyi, bax, bizim bu veriliş kimi canlı, necə ki, bizim də canlı-canlı xalqın qabağındayıq. Allah rəhmət eləsin, Vasim Məmmədəliyev, bizim şərqşünas filologumuz, gəlib verilişə. Ad günü kimin ad günüdür? Deyəsən, Zaur Zayon ad günüdür, xalq artisti. Əkbər də parcudur, Əkbər Əlizadə. Əkbərə deyirlər ki, bəs təqdim elə də. Deyir ki, bəs şərqşünas, dilçi, ərəbşünas, ilahiyyatçı, nəhayət professor, akademik, Azərbaycan Elmər Akademiyasının müxbir fəxr üzvü, müxbir üzvü məmnəyi Vasif Məhərrəmli. Nə qədər adım var imiş sənə? Yazıq, Vasif Məhərrəmli deməkdir, Vasif Məhərrəmli. Canlı da gedir. Canlı gedir, canlı gedir. Danışın onda. Deməli, məni teatr müdürəti dedi, səni göndərdi şöhrət ordinlə. Nazirliyə və dedim, çox sağ olun. Və birdən qəzetdə çıxdı əmək ordini, Taril Qasımov əmək ordini və indi Əbülfəz Qarayev təqdim edir bizi nazir olanda. Mən çox dilxoram, çox pisəm ki, yəni şöhrət ordinə göndəriblər, mənə əmək ordini veriblər, bu çox dilxoram. Əbülfəz Qarayev təqdim elədi, təbrik elədi. Dedi ki, bir söz danışmayacaqsan, dedim, xeyr, heç nə danışmayacaq. Dilxoram axı. Və oşum, getdi, sonra Fərəh xanım da prezident aparadında Fatma Abdullazadənin yerinə işləyə bilir. Bir də gördüm ki, onun səhərsi Fərəh xanım teatrdadır. O baxır da o işlərə. Fatma idi, indi bu baxır. Yaxınlaşdım, mən o saat Fərəh xanım durdu, əxsədə deyir, tarif mənim, təbrik edirəm sizi. Mən dedim, Fərəh xanım, yəni mən şöhrət ordenindən layiq deyiləm. Dedi, bu nə sözdür, tarif mənim? Deyirəm, axı, məni şöhrət ordenindən göndəriblər, nazirlikdən də soruşmuşam, teatrdan da. Dedi, nə qədər şöhrət ordeni alan artistlər, ya belə də, deyirəm, o qədərdir ki, nə qədər əmək ordeni alan var Azərbaycanda? Dedim, mən birinci Tahir Salahovdur, ikinci Yaqub Mahmudur, akademik Yaqub, odur. Deputat. Hə, aysa, indi dayanmışam. Dedi sonra, dedim, Tahir müəllim, Azərbaycanda üçüncü əmək ordeni alan Tahir Qasımovdur.
Allah hamdır. Çox yüksəkdir. Təhlilməm, axır mısmırığımız düzəldi, özünüzə gəldiniz. Allah var eləsin sizi. Və hörmət tamaşaçılarımız, biraz futboldan danışmaq istəyirəm. Çünki futbol adı gələndə, ümumiyyətlə, incəsənət belə deyimdə, xadimləri arasında da elə Vasif Məhərrəmli. Qolvu qıçıvı sən əzmişdin də, bir dəfə zədələmişdin deyəsən, hə? Futbolda, yoxsa ağa eləmişdi? Ağa, hə. Deməli, elə mən imperator deyirəm ona, ağada daş ağayı. Bir komandaydınız da, Vasif Məhərrəmli, ağa, sonra... deməli, Vüqar oynayırdı, Ədalət Çükürüb oynayırdı, komandamız idi. Yox, Ədalət oynamır. Yox, indi qoca kişilər oynamırsınız, o vaxt oynayırdı. Yox, yox, oynamır. Ədalət vəbşə sevmir futbolu. Səlim oynayırdı, Səlim Skripaçı Səlim. Vüqar oynayırdı, Rüfət arada gəlirdi. Sonra Hüseyin Məhəmmədoğlu oynayırdı. Ağırdaş, ağırdaş həmişə qabaqda olurdu, pas gözləyirdi ki, biz ötürək o da vursun, valla nə qaçırdı, nə bir şey edirdi. İndi futboldan gözlərimiz monitorda olsun, çünki bu mövzuya qayıdacağım. Gəlin, izləyək, sonra bu söhbətimiz davam edəcək. Siz bomba necə partladığını heç görmüsünüz? Mən də görməmişəm. İndi görərsiniz. Bu nə deməkdir? Mən başa düşmürəm. Bilirsən, FC komandası Udu. Udu? Yaşa, canayca. Deməli qonağınız boydandır. Olanların oğlanısan, oğlanısan, oğlanısan. İtey misən, toğlamısan, İtey misən, toğlamısan. Yaxşı demək olar, lazım gəlsə olar, niyə olmur ki? Sağ ol, patron. Xeyrə şərə yarayan adamsın. Hardasın? Hardasın, ay meşit kazım? Gəl, gör sənin cənnətimi, ne cəlalı var. Sükarı belə saxla. Bax belə. Təbrik edirəm. Çox sağ ol. Xoş vaxt olsun aranıza. Deməli, düz 8 oyun idi ki, Neftçi uda bilmirdi, həqiqətən. 8-ci oyundan sonra nəhayət ki, Səbailə, belə deyim də, qələbə qazanıb, yəni ki, 3-1 hesabı ilə 8 turdan sonra qalib olub. Təbrik edirik, Neftçi ümumiyyətlə qazananda biz çox sevinirik də, qazananda, udanda. Allah ölənlərinizə rəhmət eləsin, mənim atam da vaxtı ilə neçə il bundan qabaq Neftçidə oynayıb, həqiqətən Neftçidə Orucov Vaqif. Və elə bugün də, maşallah, iki oğlum da alıb, üzr istəyirəm, böylərdən, elə futbol sahəsindədirlər. Allah taala hamının övladlarını qorusun. Qələbə bizimlədir, yaşasın bizim futbolumuz. Hər sahədə, ümumiyyətlə, indiki dövr elə bir dövrdür ki, əzizlərim, Nazəyən xanım, yəni ki, qələbə qazanan bir xalq. Bu dəqiqə hərə öz sahəsində dövlət başçımızın, yəni ki, könlünü, ürəyini şad eləməlidir. Müğənni-müğənni kimi gedib tərənnüm eləyəndə, Azərbaycan bayrağını qaldıranda, güləşçi-güləşçi kimi, idmançı-idmançı kimi, kulinar-kulinar kimi. Çünki bugün Allah taala bir xalqı, dövlətimizi, dövlət başımızı bəd nəzərdən qorusun. Çünki bu kişi yaratdı da, 30 ildən sonra bu kişi, yəni doğrudan da Azərbaycan torpaqlarını, yəni işğaldan azad elədi Müzəffər ordusu ilə, həqiqətən də. Bugün Şərqi Zəngəzurda, bugün Qarabağda. Üç rəngli Azərbaycan bayrağı dalğalanır, hələ bu harasıdır. İlham Əliyevin qələbələri inşallah hələ qarşıdadır. Allahın köməli ilə nələr-nələr olacaq, yaxşılığa doğru bunu hər kəs biləcək inşallah. Futbolumuz da inkişaf eləsə yaxşı olar. O da olacaq inşallah. Anar, hədiyə məlimdə qalıb. At verirsən, dəvə verirsən, ver bunu qutar geçsin də sən deyilə də. İmkan vermirsən axı. Gələn ne ilə tutmuşsan əlimdə saxlamışsan, nədə o ilə? Bu da
Muğamın kraliçası Səkinə xanımındır. İkisi də nişanlıyıblar. Bunu da ağa taxıb barmağıma. İmperator ağa da şağa. Onlar nə deyirlər? Mən Kəbədə olanda. Allah qəbul eləsin. Bax bunları mənim əl çatamda 7 dəfə tavat eləmişəm. Bunları mən hər yerinə sürtmüşəm o Kəbə evinim. Nə gözəl. Məkkədə o. Bu da sədəfdən olan təsbehdir. Bu özəl bir təsarrufdur. Onu ayrı almışam sənin üçün. Elə çox sağ ol təzim. Mən orada sənin yadına düşmüşəm. Hə, mən sənin telefonla da zəng vurdum. Bu da bunun əli, ayağı, hər yeri təsbih. Və inşallah sənə uğur gətirər, ruzu gətirər, bərəkət gətirər. Allah təala səni pis nəfslərdən qorusun inşallah. Allah sənin ürəyincə versin ki, çox sağ ol. Elə həmin məqamda yadına düşmüşəm. Deməli, bir dəfə... Mən onu 3 aydır saxlayıram. Allah qorusun. Tariyer mənim payınız artıq olsun. Bir dəfə bir müğənnilərdən biri mənə deyir ki, hər namazımda sənə dua eləyirəm filan. Mən deyir, inanmıram axı da. Elə bir şey ola bilər ki, bu namazında mənə 3 dəfə dua eləsin. Sonra mən onu bir başqa müğənniyə dedim. Dedi, yalan deyir. Gözünün içinə qədər yalan deyir. Namazda deyir, necə ola bilər? Adamın deyir, elə bu başlayırsan bu namaz qılmağa. İndi doğman, əzizin, yaxının. Denəndə sən canın. Heç olmasa hərfi göstər. Hərfi göstər də. Adam başlayır, harada qutarır? Ortalığa gəl... Və dedi ki, valla, valla ola bilməz, mən də doğrudan da inanmıram. Yəni, adam o namaza başlayanda, Allah təala bütün qılınan namazları inşallah qəbul eləsin, tutulan oruclar qəbul olunsun. Elə məqamda bir az yaxın çevrədir də, ailədir, övladdır, bunlar ya, yoxsa günün üç belə deyim də, namazında sən yadıma düşürsən. Əgər o namaz qılıbsa, hamısı getdi qəzaya. Yalan da aşmaqlarına görə. Allah qəbul eləsin, Allah özü keçsin günahımızdan. Tarim əlim, maşallah, deməli yolu eləmişsiniz, buradan biləcəri yolu, qazaq yolunu deyirəm, Aksafa qazaq yolu. O gün mən danışanda bir dənə simurq quşudur, kişi uçur, inanırsın. Maşallah, deyirəm, mən gəlirəm bura. Bir dənə mikrofonu verəksən. Mən deyirəm, gəlirəm. Deyirəm, siz indi harada sikayət ərilməyəm. Dünənki o leysan var idi, leysan. Nadir Qafarzadə nə qədər qabqacaq yığmışdı evə, evi damıb bütün günü səhərə qədər. Baxmadınız ona? 18-ci mərtəbədə yaşayır. Evdə, qonumda, qonşuda, vedrə, tas, ləyən, nə bilim, hamısını yığıb əski, üskisi, orada nə? Allah özü kömək olsun. Elə Nadir məni elə dik ayıldı ki, mən özüm durdum, inanırsam fanarla bütün günü bugün... Sən də yuxarıda olursan? Otaq, yuxarıda olmuram, həyət evidir məndə, mən daha qorxdum axı. Fikir verdim, yeni tikili ev necə axıda bilər? Bu, doğrudan dəhşət bir şeydir də. Yeni betondan, yeni həyət evi belədir ki, özünü tikmisən, eləmisən, adam axtarır, eləyir. Yox, qoy deyim də. Gərək hər şeyi danışaq burada. Gərək elə hər şeyi burada deyək. Balaca bir dənə daxmam var. Ola, o, Nurhəngiz Allah verdi eva kimi, 23-18 kvadratın içində. Bizimkiləri villa ilə özümkünə daxmam. Mən elə səni tanıyandan bir 10 dənə ev almışsan. Mən, harada mən ev almışsan. Valla elə mən yeni tikilini ilk dəfə səndə görmüşəm. Şəhərin göbəyində, mərkəzində. Ya, ilk dəfə mən almışam yeni tikilən evi, qoy düzünü deyim. O da düzdür, bəli. Bəli, Vüqar Əhməd, Nisə Qasımova və mən ilk tikilən bina Xətayda. Elə Vüqar Əhmədlə Nisa Qasımovanın əlindən qaşın getirdi də sən orada. İlk tikilən oğlu bir də İstanbul evləri var idi. Ağadaş yaşayan bina. Bəli, sonra da. Elariz də təzə. Amma ilk mən köçmüşəm. Onu yandadır. Hə, hə, Elariz də onda belə deyim də. Mənə soralım. Ağanı indi orada tapmazsa, birbaşa İstanbulda deyil ağa. Yoxdur orada. Deyirəm, maşallah, maşallah da, elə həyət evlərinə də haradasa ilk tikənlərdənsə, oranı sən bahalaşdırdın, elə o şağan tərəfi. Keçən dəfə Röyəyə sual verir, Zahur deyir ki, ay Röyə, sən qonşuların kimdir? Nazərin sənə qonşudur, deyir, yox, mən Nazərini qonşusuyam. O deyir, 11 ildə orada yaşayır, mən tezə gözmüşəm, halal olsun. Deməli, sən köçdün. Bir az bu tərəfdə, körpü tərəfdə ağanın bir iqamətgahı oradadır. Xoş gədəm xan, baxş Əliyevə. Ruhəngiz Allah verdi evan ki, oradaydı, o satdı deyəsən. Ruhəngiz xanımın... Ağadadaş ağayı ilə üzbəyə üzbəyə, özüm Rufa ilə get... Ay xanım, körpünün altından sağa dönəndə ağa, üzbəyiz Ruhəngiz idi. Ağadadaş ağa bir ara onu təqə də toğladı ki, ona satsın. Satmadı Ruhəngiz Allah verdi evan. Sonra onu satdılar bu yaxında, bəli. Sonra Rufa köçdü Binəqədi tərəfə. O oradadır. Hər dəfə deyil, 18 kvadratın içində qalmışam. O iki də vermisən ona. Bir adama bir yaxşı hədiyə verdi. Sən evdə bir it var, verib Ruhəngiz özü gücünə görə etapı yeməyə. Onu nətər saxlasın. Balaca itlər. Orxan 4 yaşı olanda qırğın elədi ki, ata it istəyirəm. Apardılar it bazarına, oradan bir it aldı. Mənim ki də qırğın elədi, mən də almışam. Hə, it aldılar ona. Sonra gətirəndən sonra Orxan dedilər ki, ata sən qız it almışsan. Dedim, mən qız it istəmirəm.
Biz ona her dəfə kebabzat çəkəndə çox çox üzr istəyirəm. O balığın kənarlarına atırıb verirdik ona. Akası olmaz ona vermə. Olmaz. Hə. İndi Rufa yetim ona. İndi Rufa deyir ki, yeməyə gücünə tapır. Rufa deyir ki, elə deyirsən sən. Hətta bir çətin dolanırdı. Olanı deyirəm də. Rəngiz gözəl sənətkardı. Rəngiz ölməmiş ki, rəngiz çətin dolanırdı. Vallahi. Rəngizin çətin dolanmağına heç mən inanmıram. Yox, mən deyirəm. Rəngiz pul qazananda, Rəngiz toylar oxuyanda. Biz Rufa, mən anlaşılmalı şalvar yenirəm. Yox, Rufa əjdaha sənətkardır. Rəngiz Allah verdi evanın sənətinə heç kimi şübhəsi olmasın. Səsinə, bəli. Mənim yadıma gəlir illər öncə Sumqayıtda bir dənə... Rəsim çəkir oxuyanda, rəsim. Bir dənə məmur toy var idi Tariyel müəllim, Sumqayıtda idi yadıma gəlir, handa bir sənət adamları idilər. O boyda məmur, bir yalan olmasın, 800-dən artıq qonaq var idi. Onun xanım müğənnisi Ruhəngiz Allahbəy. Orada mən bildim neçə il var. Mən çox üzr istəyirəm. Sökərdə toyu yığar. Anar, anar, bir dəqiqə üzr istəyirəm. Bar Ruhəngizlə Moskvada biz Yahudi toylarında olmuşuq da nə qədər. Bənqoru deyilən bir... Bizdə, misal üçün, tərifdir. Onlar da ölüləri də çağırırlar da. Yada salırlar. Bəli, yada salırlar. Yada xatırlayırlar. Mən qorunu səhər saat 6-ya qədər tək dənha oxuyur. Bütün müğənilərin səsi, bizim səsimiz saat 2-də artıq boğuluruq, oxuyan biri. Rəngizin dıxanyası 2-dən sonra açılır. Ümumiyyətcə, Yahudi toyları, anar, qoy deyim, Yahudi qardaşlarımızın Allah var iləsə. Xəyyam oturur burada əcdaha suyun başında oturan kimi imkan verirsiniz, gedəsiniz. Ova, xəyyam yox idi, körpə şahidə. Yox, getmişik, vaxtında çox getmişik. Yahudi toyları, Yahudi qardaşlarımız, bizim bu dağ Yahudiləri, onlar... Axşam saat 9-un yarısından ravin gəlir, toyu başlayır, açılış edir, sonra toy başlayır, 5-ə qədər, 6-ə qədər toy gedir. Səhərə yaxın. Hə, özü çox rahat olurlar. Yəni, saat 4-də belə baxırsan, elə bir 9-a oturan adam 4-də də oturur, 5-də də... Vasif, Ruhəngizin yol yoldaşlığı da gözəldir. Biz onunla İzraildə nə qədər toylarda olmuşam mən onunla. Ruhəngiz yığdıqı, yığdıq hanı, bax gələk orta hanı yığdıqı. Bir dəfə də biz bir yerdə Yahudi toyunda, bir yerdə dəndə oxuna oxuyurdu, sonra mən toyda olacaqdım. Pul götürmədi. Buradan Ruhəngiz xanıma demişlər ki, bəs çox tanınmış belə aliqarxlardan birinin toyudur. Dedi ki, bəs Ruhəngiz xanım pul götürməyin də. Burada nə lazımdır vermişdilər. Orada da o, həmin o kişinin yoldaşı yaxınlaşdı Ruhəngiz xanıma ki, bəs nə qədər qanarar falan. Dedi, yox, heç nə ola bilməz. Hər şey çatıb da. Dedi, hə, dedi, valla, dedi, narahat olmayın, hər şey çatıb. Dedi, yox, həm mümkün də elə şey olmaq. Nə qədər çıxartdı həqiqətən də Tariyel müəllim. Belə sumqanı açdı, orada bir 70-80, bəlkə 100 min dollar pul vardı. Yəni, gözü tox Ruhəngiz götürmədi. Nə qədər elədi, çıxartdı əlinlə belə. Nə qədər elədi, Ruhəngiz götürmədi onu. Axırdı, getdi və... Sən götürürdün, yox, getdi, yox, mən işin içində deyildim, axı, mən nədir götürüm? Mən qıraqda baxıram. Getdi və evdən ən az bir 100 min dolları komplekt brilliant gətirdi. Gətirdi, belə hazır şeydə, bu, nə deyirsiniz ona? Komplekt qutunun içində. Qutunun içində gətirdi, belə açdı, belə göstərdi. Dedi, Rəngiz xanım, da buna yaxın sözün olmayacaq. Bunu atdı, onun sumqasına. Ən az 100 min dollar onun qiyməti var. Ruhəngizlə biz bir ara, bir də Ruhəngiz xanımı salamlayıram buradan. Ruhəngizin yaradılıq gecəsini keçirdim. Yox, yox, qoy deyim, nə olar, sən danışdın deyirəm, çünki onun mənim xətirmə dəydi o sözü, açıqın. Ruhəngiz xanımla biz bir ara çiyin-çiyinə, bəlkə biz 3-4 il bütün bir yerdə toylarda oxumuşuq. Mən onda təzə-təzə başlamışdım, amma... Artıq mən də populyar müğənni kimi gedirdim, o da ayrıca çağırdı. Ansambullar mən gedirdim, Ruhəngiz tək gəlirdi. Yəni, taqşıda Ruhəngiz haqqıda bir şey deyəməm. Ruhəngiz xanım, sən vəkilin buradadır, Vasif Məhərrəmli. Yox, bir də onlar da mənə deyim, nə olar, o iti vermişsiniz ona, heç olmaz səhərdən yeməyini də göndərin, itini, yeməyini göndər ki, o çatdıra bilsin. Onu manikürə aparır. Qoy onda bir dənə yaxşı bir cəhəti də deyim, təzə ev aldı, niyə demirsən, o dəqiqə açdı videonu göstərdi ki, anar, paltar yanıma bax, bunu kim alıb, deyirəm, Rufa kim alıb? Deyir, Nazı alıb, sevgilim alıb, Nazənin, o alıb göndərir. Hələ köçməmişdi ora, Vasif. Mən yığdı ki, Nazı, ev çatışmayan şeylərim çox var, paltarlarım yerdə qalıb, nə? Dedim, axşam sənə birdən paltar yanmaq. İndi harada olur, harada yaşayır? Bilmədən. Bir nəqədə bir dənə imarətgə alıb. Mən bir söz demək istəyirəm. Maşallah. Maşallah. Vasif, mən danışıram bir 20 ilin söhbətini, bəlkə də 21 ilin söhbətini. Moskvada Yahudilərin toyundaydıq, Allah onlara can sağlığı versin. Lazer deyən qardaşlarımız var, onlar 9 qardaşlar, 10 qardaşlar, bilmirəm. Hamında pandiriyə. Onların o vaxt bir məclis
işləri idi. Bəli, inanırsınız, bax, bu qədər pulun üstündə oxumuşuq Rəngiz xanımla. İndikilər əllərinə 100 manat, 100 manat. İndi daha yoxdur o şeylər. Hə, indikilər 100 manatı elə göstərirlər ki, kamera çəksin, gözünə ki, əllərində 100 manat. Nəyi deyirəm? O qədər pul gətirdik biz, aeroportdan keçə bilmədik. Bizə dedilərsə, o qədər pulu apara bilməzsiniz. 10 minin artıq apara bilməzsiniz. And olsun Allah. Biz həmən günü qaldıq, səhərsi getdik. Bizim bir geyimimiz var, Rəngiz xanımda da var, məndə də. Səhər orada Arbat var, ticarət mərkəzi. Getdik orada, ən böyük pullarımızı nə gəldi, xəclədik, aldıq. Geyimim, Tarel müəllim, ən şey aldıq. Özümüzə, balalarımıza, Rəngiz xanımla mən dəst kostüm aldıq. Mokri rozv rəyində. Mən ona efirə geyinirəm, Rəngiz xanım da geyinir. İndi elə şeylər yoxdur da. Cəmi iki dənə var idi, çox bahaydı. Mən də aldım, Rufa xanım da aldı. Ondan sonra gəldik, 2-3 nəfərə pul verdik. Orada bizim üçün keçirdilər o tərəfə, o tərəfdən götürdük, yəni Bakıdan götürdük. Yəni Rəngiz xanım çox ruzulu xanımdır, gözəl dəyərli dostdur, gözəl dəyərli insandır. Yol yoldaşlığı da gözəldir, sənətindən də yoxdur. Çamaq oynayanda anar. Cəmat toyda oynayan vaxtı, deməli, əgər ofisiant, padnos sini də belə deyək, sini midir? Yoxsa, sini əlində belə tarir mənim. Belə bu oynayanlar arasından, bu buradan belə əlində, bu belə nəsə yemək var. Elə buradan oraya keçənə qədər bir 4-5 bin dolar bura yığılırdı. Yox, gör Ruhəngizi nə qədər istəyirmiş. Ay Ruhəngiz xanım, gör səni nə qədər istəyirmiş bu insanlar. O evlərdən, eşiklərdən söhbət düşdü, elə basıb səndən deyiləyək. Maşallah, sən ata evi ver, Allah atamın ruhunu şad eləsin. Amin. Onun evin iqamətgah elədin sən, maşallah. Estağfurullah, yəni... Yox, bu oğuldan danışmaqlar. Ana yaşayır da, maşallah, orada Allah. O, Vasifin anası mən deməzim, qızıdır onun. Ən son beşik qızıdır, bax, ovcunda saxlayır ona. Ovcunda ya, biraz da şey qadındır. Yəni, bunu belə eləməlisən, filan eləməlisən. O Elçin, niyə elə Elçin deyirik də? Elçin Hüseynova deyirəm, deyir, anar, mama bilir səni nədir. Bu olmalıdır bu da, Allah can sağlığı versin. Tarif mənim olub bizdə, elə bu evi təmirindən sonra Nazani xanım da olub. Yəni, Allah yetirdiyindən elədi, çox şükürlər olsun. Niyə də olmasın, neçə ildir külün döyürsən? Neçə ildir külün döyürsən bu sənətdə? Yaxşı dedi. Mən bir mahnı alacam, Nazani xanım, dediniz ki, qonaqla gələcəm. Kəş gələndə Ayxan Dənizi də gətirəydiniz, heç olmasa. Sən imkan versən, Ayxan Dənizi danışaq. Onda biraz danışdıracam onu. Siz gəlin bir mahnı ilə, belə deyim, növbə kimin idi? Nazənin xanımın idi. Gəlsin, belə deyim də, ifasın. Yenə Ayxan Dənizin repertuarını. Yox, bayaq Ayxanla bərabər duet oxuduruz. O mənim üçün remixidir. Mənim üçün hazırlayıb onu. Cavanlar çox istəyirlər onu. Növbəni niyə pozursunuz? Vasif Məhərrəmli oxumalıdır da. Bəli, Vasif Məhərrəmli vaxtı növbə gedirik də. Gəl, Azərbaycan əməkdar artisti Vasif Məhərrəmlini eşidirik. Xeyirli axşamlarda. Sataşdı, ikimiz də sustuq, hisslərimiz danışdı. Bilmədim, girdim qoluna necəsəm, yəqin əllərinə əllərim yaraşdı. Yüz adamın içində gözüm sənə sataşdı, ikimiz də sustuq, hisslərimiz danışdı. Bilmədim, girdim qoluna necəsəm, yəqin əllərinə əllərim yaraşdı. Həyatıma günəş buldu səni sevincə, necə də ürəyim coşdu eşqə düşüncə. Əsir sevgi bir araya gəlincə deyim, uğuruna ölümcədir illa ölüncə. Həyatıma günəş buldu səni sevincə, necə də ürəyim coşdu eşqə düşüncə. Əsir sevgi bir araya gəlincə deyil, uğuruna yönüncədir illa önüncə. Zaman bizimdir, vaxt bizim, an bizim. Biz sevənlərin yaxşısıyıq özüyük. Biz
bugünün adı, bugünün özüyük. Gözəl nəğməsiyən gözəl sözüyük. Zaman bizimdi, vaxt bizim, an bizim. Biz sevənlərin yaxşısıyı gözüyük. Həyatıma günəş doğdu səni sevincə. Necə də ürəyim coşdu eşqə düşüncə. Əsil sevgi bir araya gəlincə deyil, uğuruna ölüncədir, illa ölüncə. Həyatıma günəş buldu səni sevincə. Necə də ürəyim coşdu eşqə düşüncə. Əsil sevgi bir araya gəlincə deyil, uğuruna ölüncədir, illa ölüncə. Həyatıma günəş doğdu səni sevincə. Necə də ürəyim coşdu eşqə düşüncə. Əsil sevgi bir araya gəlincə deyil, uğuruna ölüncədir, illa ölüncə. Həyatıma günəş buldu səni sevincə. Necə də ürəyim coşdu eşqə düşüncə. Əsil sevgi bir araya gəlincə deyil, uğuruna ölüncədir, illa ölüncə. Vasif Məhrəmlinin ifası mükəmməl mahnı idi. Vəssalam, sən bunu bu gecə dağıdacaqsan. Min dənə adamdan mahnı oxuyursan, soruşuruq kimindir. Keçən dəfə də oxudu, ürəyim getdi. Bu axırıncı burada oxudum. Yo, axırıncı mahnılar mükəmməldir. Bir ara slow mahnılar silsilə yazdırdın sən. Yaxşı deyərlər. Belə deyim də, sənsizlik olsun, unuda bilmərsən olsun. Dünya qəmli nağılmış, o qədər gözəl. Ömrün. Maşallah, sənin belə deyim də, o qədər mən yaracılığı gözəl bilirəm ki, bir radio aparıcısı olaraq. O qədər zəng gəlir ki, sənsizlik mahnısını da bugün istəyirlər. Son olur. Çox istəyirlər. Nasa, gəl bura görüm. Bunu özüm mənim belə deyim də, sən də məni belə nişanla. Səkinə İsmailova nişanladısa, Aybəni Saşımova nişanladısa, elə sən də bu mənim boğazımdan çıxmasın. Qoy ağadaş ağayın verdiyi, ağadaşın verdiyi qalstuk qoyaq bir qırağa. Ağadaş verim. Hə, köynəkdə, qara köynəkdə, onu da səndən yaxşı. Eşitdir, nə deyil? Tövbə, atlava keçin. Elə pencəyə qoyub burada gedərsən və salam. Valla xoşuma gəldi o pencək. Ay, bu bağlanmırıq bura. Maşından atarsan. Sən bunu Ruhəngizin boğazını almışsan. Ruhəngizin boğazını almışsan bunu. Maşın üçün də axı, maşına vurar. Mikrofonumuz buradadır. Vəssalam. Gedəndə deməyə götürüb aparıram. Vasifdən çıxmayan işi, burada təsəvvür elə. Yox, Vasifin əli verimlidir. O daşlar görməm sən, daş parçaları sən. Onu maşından atar. Bir dəfə də bir tam aparıcı gəlmişdi bizə. İndi Vasif ürəyində deyir ki, kəş bunu giyinməzdim bugün bura gələndə. Sən Allah, Vasif. Ürəyinlə, sən Allah. Bax, dünənləri giyindiyimi Nadir Qafarzadə hədiyə vermişdi. Nadir, dünə də bir dəqiq bunu qoyaq bura. Tariyel məlum, sən aparma ya bunu, sən Allah. Sənin də Niyamətdin Musayev kimi çox... Aa, markadır. Markadır. Sən Allah, Elşad Qarayıb oxşamadın, bir iki böyük olma da elmə. Yox, yox. Bunu bura bağla. Güzel. Gözəl, gözəl, gözəl. Bunu, məsələn, nə vaxt istəsən, düymələrin... Bunu sən məndən dolusan, yoxsa necə? Mən nə bilim? Rəhmətli Avtandil İsrafilov oxşadım. Allah qəni-qəni rəhmət eləsən. Yox, ağapaq giyinir də axı orada. Zeynəb Xanlarvanın musiqiçiləri giyinir deyə. Badova yığar bunu biraz. O çox pencəyi yığıb elə. Yaxşıdır mı? O da mənim boynuma, yığdırmaq da mənim boynuma. Yığdırmaqdır. Vəssən, bundan gözəl nə olabilir? Separa apardın iki daşın arasında. Hə, qoydun ora. Təşəkkür eləm, amma bu sənə yaraşır, deyə Vasif, valla. Bugün... İstəyidi ona, istəyidi, deyə bilmirdi, səsini çıxardamadı. Mükəmməl. Yox, verilən pay geri qaytarmazlar. Əla, kimdi qaytaran? Proqramın axına qədər deyidim, hələliyi geyinə bilərsən ki, o estetik belə deyim də pozulmasın heçinə. Yox, elə çəkdir. Təşəkkür eləm, deyir o bəy verən dişin, atın dişinə baxmazlar. Yaxşı, Tariyel müəllim, Köçəskər kəndində baxırlar indi bizə? Özündə, hamı bax. Xanım baxır yoxsa yox?
Keçen programda gələndə nəsə xoşa gəlməz bir söz dedin sən. Dedin ki, nə bilim, bir dəfə o vaxt Rusiyada harda olanda, bir belə deyim, nə bilim, qadalka deyirlər də, baxıcı bir qadın gəl. Mən onu istəyir, hə? 86 yaş. Hə, indi neçə yaşınız var indi sizin? 85. Hə, onu deyirəm də, yəni, həmin yaş gəldi, gəlmədi. Gəlib də 86-ya, 3 ay qaldı. Allah uzaq eləsin, ölmək, kvartalın axırıdır, nə ölmək, ölmək. Sənə bir şey deyim, Allah hamdə olsun, o falsı qələti eləyir, zıqqıldıya 95-i vuracaq. Onu heç ürəyimə salmıram, Allah hamdə olsun. Yox, maşallah, bizim bəzi sənət adamları var. Bax, burada Allah can sağlığı versin. Niyamətdin Musayeva. Mühkəm idmanı yerində, oturur sükanın arxasına. İnanırsa, onunla yarışmaq olmaz. Maşallah, Vahid Əziz bizim xalq şairimiz. Xarizması yerində, krasafçıq deyə yerində. Tariyel müəllimin özü, Mübariz Tağıyev. Bəh, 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 bəh. Sveta xanım onu necə bəziyir, evdən səhniyə yola salırsa, o da xarizmatik qəşəng oğlandır. Gözünü qıtmadan, sənsiz ölənim, sən göz qırpımında atıb gedərsən. Səni qərit taxtında Yusuf bilənim, sən qul bazarında satıb gedərsən. Sən getməm baba, bir ömür yanımda qal, canımın nəfəsim ol, damarımda qanımda qal. Sən getsən bu dünya, bu həyat zəhər olur, sənin üçün yalnızlıqdan mühür bir nəfəd olur. Mən hardan bilərdim, bu qədər bağlanarım, sevib onun oduna alışarım yalara. Allahım çox görmə, bu eşki mənə nə olar? Bir gün o olmazsa, həyatım zindan olar. Allahım çox görmə, bu eşki mənə nə olar? Bir gün o olmazsa, həyatım zindan olar. Sən getmə baba, bir ömür yanımda qal. Canım ol, nəfəsim ol, damarımda qanımda qal. Sən getsən bu dünya, bu həyat zəhər olar. Sənin üçün yalnızlıqdan ölən bir məqsəd olar. Mən hardan bilərdim, bu qədər bağlanarım, sevib onun oduna alışarım yalara. Allahım çox görmə, bu eşki mənə nə olar? Bir gün o olmazsa, həyatım zindan olar. Allahım çox görmə, bu eşki mənə nə olar? Bir gün o olmazsa, həyatım zindan olar. Sən getmə baba, bir ömür yanımda qal. Canım ol, nəfəsim ol, damarımda qanımda qal. Sən getsən bu dünya, bu həyat zəhər olar. Sən aşk olsan sevmənəm, ölənə qədər bəsimsən. Səninlə varam ömrüm, səninlə sona qədər mən. Sən getmə baba, bir ömür yanımda qal. Canım ol, nəfəsim ol, damarımda qanımda qal. Sən getsən bu dünya, bu həyat zəhər olar. Sənin üçün yalnızlıqdan ölən bir nəfəd olar. Məhəbbətin məhəbbəti, Nazənin. Təşəkkür eləyirəm Ayxan Dənizə. Ayxan Dəniz bu mahnını cavanlara bir daha sevdirdi. Və remiksini Ayxan... Deməli, Ayxan, o saç düzümündə xoşuma gəldi ya. İmicdir, onun imicidir. Yəni, bu özü açırsan onu, yoxsa özü belə olur? Yox, özü belədir. Özü belədir. Yoxsa mən yatıb dururam, saçım olur elə bir dişim. Artıq özü belədir. Artıq bu formaya düşüb də. Artıq, hə. O qəşən saç düzümləridir, ya. Anar, bu remiksdən danışın. Bu remiks, üç mahnı Ayxan Dəniz mənim üçün remiks eləyib. Mən tanımırdım əvvəl, elə-belə. Niyə sənə də? Allah qaşıva gözvə aşıq olub, nəyə görə? Çox eləyib, sadəcə bunlar tutdu. Düzdür, eləmişsən də, neçə
gəl indi boynuvu al da, neçəsini elədin tutmadın? Çox adam elə görmüşəm. Hə, amma məndə 3 mahnı, 3-ü də hardacılı trenddə oldu. Ən birinci xoş xatirələr, sonra havalı başım, alnımın yazısı. Alnımın yazısı, sonra bu mahnılarda mən 20 milyondan çox oxumuşam. Nazır, sənin oxuduğun mahnılarda, gəlindi o əməyin bir söz demirəm, çox sevilir. Bayaq elə Vasif dedik, sən ilk dəfə heç sən, belə deyim də, gəl bu aləmi hardan düşdün sən yadıma Cabbar Musayevlə bərabər. Sən Niyamətdin Musayev sənə bir cığır açıb bu yolda gələndə əməyi olub. Yəni, deməkəsə, sənin mahnıların o vaxt da yox idi, yəni sosial şəbəkə. Hardan düşdün sən yadıma bu gecə, böyük bir dənə rezonans yaratdı həmin dövrdə. Düzdür, indikindən uzaq, maşallah, bir dənə Nazənin oxuyurdu, gəl görəsən. Nazən mən istəyirəm, mən bir mahnım var, onu oxusun da. Həmişə deyirəm, səni sevərəm. Deməli, Vasifəzim, 3 dənə dünyaya totuş-motuş qız gəlib. Biri Ələsgərovlar ailəsində 5 kilo 700 qram almaz Ələsgərova. Biri Xasiyevalar ailəsində könül topuşmubuş. Bu da doğulanda bəlkə 8 kilo olub. Nazənin də səhniyə... Yox, mən heç vaxt kök olmamışam. Yox, nə bilirəm, olub. Yəni, kök idi o vaxtı. Birdən-birə yoxa çıxdı belə deyim. Efirlər sadəcə, mən həmişə eyni... Valla, görməmişəm Nazənin. Amma bir dən sizə nə deyim? Əqiqətənə, bax, səmmi bir sözümdə. Tariyel müəllim, maşallah, illərdir sizi də tanıyıram. Vasifi illərdir tanıram. Nazənin çox gözəl insandır. Bir dost kimi ya. Həqiqətənə, Vasif. Ona nə deyirsən, o qaldı, bax, həmin anda, həmin yerdə ya. Gecə bəlkə 2-də də ona zəyin vuraram, inan bax səmmiyyətimizə. Mən bilirəm ki, o gələcək qırmızı körpünün yanında da olacaq. Soruşmayacaq, nə üçün, necə qırmızı körpünün yanına qədər gələcək ki, anar, mən gəldim, çatdım. Bax, belə dürüstlüyü var. Sən bayaq deyirsən, heç çörəyimin duzu yox deyə, indi Nazən xanımdan keçən. Bax, mən səni illərdə mən səni tanıyıram. Sən ömrü boyu bir dənə kişi kimi bir yolun olub da, həqiqətən. Bunu radioda mən təqdim edirəm, dedim, kişi kimi bir dənə siması üzü olub Vasifin, həqiqətən. İfa tərzində də var, bu öz xasiyyətində də var. Yəni, hərdən, sizi kimi insanlar var, kim sizi ilə yola gedmir, onlar geçsinlər biraz da özlərində nəsə axtarsınlar da, cüzü bir şey. Bir adam vardı, elə bu sənət camiyasından. Səndən küstü, məndən küstü, Nazəndən küstü, Tariyel məndən küstü, Həsəndən küstü, Hüseyindən küstü. O pisti, bu pisti, o birisi pisti, şu pisti. Dedim, bəlkə problemi özündə axtarasan. Bu qədər adamla yəni birdən-birə küsmək olur. Yaxşı, biri bunun ağıllı olmadı, üzr istəyirəm, dəli oldu. O birisi, bəs, bunlar. Amma mən sizə bir də, Nazəninlə bugünə qədər kimin mübahisəsi olub, onlarda mən günah görməm, özündədir. Saflığı, səmmiliyi aparıb oturacaq evinin başında. Və salam. Yəni, ən böyük günahkar elə Nazənin özüdür. Yəni, bugünə qədər nələr baş verib. Çünki o aparıb, ocağının başına aparıb. Elə deyirsən, nələr baş verib, nə baş verib. Elə umuküsülərdən danışıram da. Evdə adamla oturanda, Vasif Məhərəmli radioya gələndə, ikisini o deyəndə, üçün mən demişəm. Anar. Adam danışanda olur. O demək deyir ki, o çıxan kimi davam basma, mən onu tariyyələrlə çatdırım. Anar, mən qalınca danışan bir adam da, 100 adam deyil. Mən də keçin dəfə bir verilişdə dedim ki, harada oturur, deyir, Nazənin səndən danışırlarsa, deyirəm, danışırla yox, danışır bir adamda da, təxribat aparır. Deyirəm, mən də ona demək istəyirəm ki, gəl otur qarşımda, mən də səndən danışım. Biraz səndən danışım, sən kimsən? Bəs də məndən danışdım. Gəl səndən danışım. Alo, axşamınız xeyir olsun, telefon zəngimiz var. Ay, salam əleyküm. Elə bil Vasif üçün, yox, elə bil mənim üçün tikirib, bu valla. Axşamınız xeyir olsun, eşidək sizi. Axşamınız xeyir olsun. Bəli, buyurun. Mən sizin verilişə baxıram, diqqətlə baxıram bayaqda. Allah razı olsun, biz də sevinirik. Siz mənə eşidirsiniz, anan mənim. Bəli. Narahat edirəm sizi. Mən belə maraqla baxıram, salamlayıram orada oturanları hamısını. Allah var eləsin, təşəkkür edirik sizə. Çox yaxşı veriliş aparırsınız, özü maraqlıdır. Mən baxıram həmişə bunu. Bir dənə söz desəm, inciməsiz. Yox. Pəncək sizin əyinizə böyüdür. Bayaq dedim də, bayaq dedim ki, elə bil Elşad Qarayevin pəncəyini giymişəm. Elşad yekə giyinir axı. O elə Vasif Məhərəmliyə yaraşır. Elə bu deyilsin ona. Bu sən yaşlı adama üzürlü hesab edin. Yox, xanım adınızı bilmədir. Sabah onu düzəldəcək. Bu bir təxribatdır. Vasif bizim bu tamaşasını haradansa iki daşın arasında reklam arasında tapdı ki, yox, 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 pəncəyi soyulsun, qaytarsın özünə. Siz
Siz yani bakada yoklayadı bilersiniz. Ben yaşlı adamım, evde oturdu. Elimler Akademiyasında oluram. Var burada yakında. Maşallah, benim o subay 3 tane kızım var. Ruhengiz Musevi, Terane Velizade, Könül Kasiyeva. Onlar kimi oturmuşsun şehrin göbeğinde. Allah sizi korusun. Allah sizi saklasın. Nazenin hanımı da çok sivri. Koy kim onun dalınca ne danışır, danışsın. Ancak biz onu çok seviyoruz. Çok sağ olun. Allah sizi var eylesin. Sesinden istiyorum. Üzüme demeye lazım diye. Üzüme. Bir adam ki Nazenin ne harfini çekebilmirse problem o Nazı adamın özünde. Nazı danışma. Bir iki müğenni var, onları da anlamağım var Erdan. Onlardan biri de Eletariyel Məlim Nazenin hanımı. Deyirəm demə. Hanım teşekkür ederim size. Güzel, ziyalı, geçen medeni hanım idisi olunurdu. Yok, ümumiyyətlə pencerede böyle bir şey var. Eve salamat bugün çatsam, Tariyel müəllim. Böyük şeydir. Ne Estağfurullah. Için? Ümumiyyətlə Vasif necə insandır? Bayağı açılışda dedim de Nazan hanım. Vasif xoşlayır ki, məsəl üçün. Ola bilər, Manaf Ağayev ona deyir ki, pencerevi getir, mən bugün giyinim, məsəl üçün. O xoşu gəlir ki, o apardılar, o gəlsin, o şalvarla, o dəs. Yan-yana olsun, asılsın. Manafa mənim pensiyem gəlməz. İndi bunun şalvarı var evdə. Bir dənə tək pencəyə. Hə, onda rahat uzayıb. Bundan sonra Vasif sənin verişimə pencəsiz gələcək. Ya, bunu bil. Özür, bəlkə altının jileti də var, qalstuku da var, şalvar da deyir yoxdur. Bəri başla. Mən sənə bir şey deyim. Bundan əlavə, bu tamaşaçıların qarşısındayım. Sənə bir dənə kostyum dikdirəcəm hədiyə. Vəssalam. İnşallah Zəfər bayramına. Da nə istəsən? Zəfər bayramına o kostyumu mən burada giyinəcəm. Giyinəcəksən Zəfər bayramına. Allah qalıb da yedisin. İnşallah da ona görə elə tezə saldım. Yo, bu qalır. Bunu göndərəcəm, özü düzəltdirəcək. Allah var eləsin, payı çox olsun. Bayaq Nazan xan o belə deyim də səliqəlikdən danışın. Vasif həmin müğənnilərdəndir ki, Tariyel müəllim. Bu maşının arxa düşür. Hər zaman şıqdır, şıq. Mütləq verilişə gələndə o onu asır pencəyi. Efrem öldürəsən də onu. O onu oturub orada, onu oturmayacaq. Əlavə onun əlbisəsi olur, onun geyimi olur, o onu asır. Yəni o ondan sükan arxasında oturmayacaq, onunla tutalım hansısa bir, belə deyim. Mən biləm dəyişikliklər də var, değil mi? Ədalət Şükürovda da bu xüsusiyyət var, həqiqətən. Hətta mən toya gedəndə də, sözün yenə balla kəsəcəm, kusura baxma. Mən toya gedəndə də mən normal belə gündəlik geyimdə gedirəm. Toya da Allah həmişə toy xüsmət eləsin hamımıza. Toya da 2-3 dəst kostyum aparıram. Tariyel müəllim bir neçə köynə aparıram. Və mən əgər paltarımı dəyişib artıq səhniyə çıxacağımsa, o bizə böyük Rəşid Beybitovdan yadigar qalıb. Rəşid Beybitov heç vaxt səhnədən öncə paltarı geyindikdə heç vaxt o əgər hətta belə yubansa da səhniyə, tutaq ki, 5 dəqiqədən sonra çıxmalıdır. El olur ki, yubanır 15 dəqiqədən sonra çıxası olur. Rəşid müəllim, buyurun Rəşid Məcidiç, buyurun əyləşin, deyir, yox olmaz. Şalvar qırışar. Efirdə yaxşı görsənməz. O heç vaxt efirə çıxanı, mən də birinci paltarım ki var, o səhniyə çıxıram toyda. Nazan xanımla dəfələrlə toyda olmuşuq. Mən oturmuram. Mən birbaşa ayaq üstə olurum, oradan çıxıram ki, yəni şalvarım qırışmasın. Amma bu da Vasif kimilərin elə insanlar var. Özünə və tamaşaçısına, izləyicisinə. Olan hörmətidir. Hörmətidir, özünə olan hörmətidir. Var o xüsusiyyət, məsələn, o bayaq elə açılışda, açılışda dedimi, o paltar, nə bilim, belə deyim də, o yeri qaydasında olmalıdır ya. O Ağaddaş Ağayev də var, deyir, ən anar, ən axırıncı külqabı yuyulub, qurunmamış. Deyir, ola bilər də evdəkilər yatıblar. Onu özüm yuyacam. Bir də rəhmətlik Səyyad Əlizadə, Vasif. Ağ köynə giyinəndə qadınlardan qaçırdı ki, birdən öpərlər ona, o pamadan izi qalar, Allah haqqı, o qədər təmizkar edir rəhmətlik. Mən dünyada... Səyyad Əlizadə qədər. Mədəni, qabiliyyəni. O bayram olmurdu ki, telefonu açasan, deyirdim, bu dəfə onu qabaqlayacam mən. Mən deyirdim. Hara qabaqlayırsan? Qaloğlan Əşrəf o. Gecə ilə yatıb elə bil Səyyad Əlizadə telefonun üstündə. Reklamlardan sonra Allah bütün sənətkarlarımıza qəni-qəni rəhmət eləsin. Burada görüşürük. 5 mərtəbəli MTV Azərbaycan binası. Nə olsun, Müslüm Qavadın girişində Zabit Nəbizadənin 4 mərtəbəli məqbərəsi var. Biz 5-ci mərtəbədəyik.
Akşamın bu çağında, bu vədəsində proqramımızın ariyərsiyə gəlməsində bizim sponsorlarımız var. Baş sponsorumuz Dr. Seyfəddin Klinikasıdır ki, Niyamətdin Musayevin evinin yanında, yaxınlığında yerləşir. Odur ki, Dr. Seyfəddin Əsədin qəbuluna düşə bilərsiniz. Baş ağrıları, oynaq, əzələ, migren ağrılarından kim əziyyət çəkirsə, birbaşa olaraq Dr. Seyfəddinin yanına gedə bilər. Növbəti bizim sponsorumuz Dr. Səid Əhmədovdur ki, ürək damar cərrahıdır. Öz sahəsində peşəkar və savadlı bir həkimdir. Dr. Səid Əhmədovu salamlayıram. İlqar Alışıv Aura klinikasının mədə bağırsaq Gülüstanın. Mədə bağırsaq mən deyərdim ki, həkimidir, dəyərli həkimdir, gözəl həkimdir. Allah var eləsin İlqar Alışıvı və yer üstü örtüklərdən söhbət gedir ki, evdə, bağçada, məktəbdə, bir sözlə xəstəxanalarda, villalarınıza necə ki Nəzakət Teymurova alıb evin döşüyü belə o gözəl yer üstü örtüklərlə siz də elə FM Flooring şirkətinə müraciət edə bilərsiniz. Yəni Bakıda nömrə 1-dir və ən əsasda təkdir, bəyazdır, mükəmməldir, əvəzsizdir. Və qeyd edim ki, sufle Azərbaycan eklerindən tutmuş tortlarına qədər Ruhəngiz Musəvi məni 4 gündür qoymur yatmağa. Bir burada bir qaşıq tort yiyib, yadından çıxmır. Evdə bir fəhriş epişməyib axı bugünə qədər. Sufle Azərbaycandır, özüm şəxsən göndərəcəm sizə. Mükəmməl tortlardır. O gün Almaz Ələskərovanın doğum günündə hazırladılar. Ənkə Zümrüd Məmmədovanın nəvəsi üçün hazırlamışdılar. Yəni, sufle deyiləndə mükəmməl tortlar yada düşür. Hər birinizə təşəkkür edirəm. Tariyel müəllim, səndən doymadım mən. Həqiqətən, ha. Doyasıya söhbət eləyə bilmədik. Nə Nazənin xanım imkan verdi, nə də Vasif imkan verdi ki, danışaq. Amma Liftçi qız filmində Allah, Allah, Allah. Xarizmatik boylu buxunlu, həqiqətən, ha. Tək elə o vaxt ki, belə deyim də, Sovet dönəmində demirəm, bir çox belə deyim də, bayaq elə Vasif Məhrəmli gələn kimi də vurğuladı ki, demək olar ki, bütün belə deyim də, ölkələrdə bu filmlər yayımlanıb, istifadə olunub sizdən, yəni bir keyfiyyətli, dəyərli bir aktor olaraq mükəmməl bir də insansızı. Taliyi Allah Taala belə deyim də yazıb bu ürəyinizi, belə deyim də olan qəlbinizdə sevgi var və bunu. Və bugünkü gündə də sizə bu fəxratlar verilib, ala qaşınıza, gözünüzə görə verilməyib. Sizin mədəniyyətimizə, kinomuza, teatrımıza göstərdiyiniz təbii ki, əməyin müqabilindədir. Mən arzulayıram ki, 90 yaşında da olanda uça-uça ilə Akstafadan bura gələsiniz. Bu belə deyim, belə deyim də bu surətdə, bu gücdə gəlib bura çatasınız. Allah sizi var eləsin. Maşallah evdə də gözəl xanım bizə baxır, həyat yoldaşınız. Elə odur siz, sizə sığal çəkir. Allah gedir, otururuq restoranda Akstafada yeyirik, içirik, özlə maşına oturur, gedir. Bilirəm, bir dənə də tank boyda maşını var, maşallah. Elə içəri girən kimi Akstafadan xanım bir bu tərəfinə sığal çəkir. Bir bu da elə bu kişiyə sığal çəkərlər də. Əzizlərim, mən sizə dərin təşəkkürümü bildirirəm. Ayrı-ayrıq da Ayxana təşəkkür edirəm. Nazənin mənim ürəyimdir, o bilir. O hərdən uşağa deyirlər ki, mənə nə qədər istəyirsən. Deyə bilmir, deyir, göylər qədər istəyirəm. Mən onu göy qədər istəyirəm. Tariyel müəllim, Azərbaycanın xalq artisti, sevimli sənətkarımız və akademik səsi, mənim dəyərli dostum. Yəni, bugünə qədər onun tükün nə vaxt yandırmışam, o da bizim bütün ailə məclislərimizdə olub. Allah Taala onun o, maşallah, indi sabah bir gün artıq özü qaynatı olacaq. Qızı artıq, belə deyim də, Əfşan balamızı Allah saxlasın. Atasının adını daşıyır, maşallah, oğul payı Məhəmmədi Allah saxlasın. Xanımına da Rus təhsilli, ziyalı bir dənə xanımı var ki, gəl görəsən, ha. Gəl əzim, Vasif Məhrəmlinin ifası ilə efirimiz yekunlaşır və görüşənə qədər. Cavudur
geçmir zaman, ölümden de yaman sensizlik. Yok sabrim yok daha, inan o Allah'a, bana geldi bahar sensizlik. Bitmişem daha yalnızlıktan, gel gülüm gülüm gel. Sonra korkuram ki gece olsun, indi sevgilim gel. Bitmişem daha yalnızlıktan, gel gülüm gülüm gel. Sonra korkuram ki gece olsun, indi sevgilim gel. Zulmet otar bir özümem, bir sen yüreğimde. Yanıram yanıram sızlayıram, çörpe uçak şimdi ben ağlayıram. Bakıram değirem belki gelen, geçmir zaman, ölümden de yaman sensizlik. Yok sabrim yok daha, inan o Allah'a, bana geldi bahar sensizlik. Bitmişem daha yalnızlıktan, gel gülüm gülüm gel. Sonra korkuram ki gece olsun, bizmişem daha yalnızlıktan, gel gülüm gülüm gel. Sonra korkuram ki geç olsun, indi sevgilim gel. Bizmişem daha yalnızlıktan, gel gülüm gel. Sonra korkuram çok gece olar, indi gel sevgilim, indi gel.